не сомневаемся нисколько, что когда люди начнут ощущать выгоды. Heç bir şübhəmiz yoxdur ki, insanlar dinc yaşayışın, sanksiyalar, məhdudiyyətlər və blokadanın götürülməsinin faydasını hiss etməyə başlayanda, bugün bir sıra həmkarlarımızın şişirdib ön plana çıxarmaq istədikləri məsələlərə başqa cür yanaşmağa başlayacaqlar. İndi prosesi siyasiləşdirmək lazım deyil, o olduqca çətin gedir. Çünki hazırda regionu birləşdirən marşrutlar, regional münasibətlərin təmin edilməsi, təmas xətti və sərhədlərin müəyyən edilməsi məsələləri həll olunur. Bütün bunları həll etmək lazımdır ki, region rahat nəfəs alsın. Sergey Lavrov həmçinin bütün əsirlərin qaytarılması, ərazilərin minalardan təmizlənməsi, dini və mədəni irslərin qorunması istiqamətində səylərin davam etdirildiyini bildirib. Rusiya Xarici İşlər Nazirinin həmçinin mayın 10-da Azərbaycana səfəri planlaşdırılır.